Salam uşaqlar. Bizim bugünkü Azərbaycan dili dərsindən olan mövzumuz güc birlikdədir mətnidir. Yəqin ki, dərsliklərinizi artıq hazırlamışsınız. Mətni oxumağı mən sizə həvalə edəcəm. Bugün mən mətni oxumayacağım. Gəlin birbaşa çalışmaların həllinə başlayaq. Daha sonra isə siz mətni oxuya bilərsiniz. Uşaqlar, birinci çalışmaya nəzər yetirsək, birinci çalışmada deyilir. Qara-baqara izləmək, əl ayağına dolaşmaq, gücü bir yerə qoymaq, Nicat yolu ifadələrini izah edin. Uşaqlar, gəlin bir məqama diqqət yetirək. Bu ifadələrin hamısı mətindən verilmişdir. Siz mətində yerləşən ifadələrin mənasını öncədən bilsəz, sizə mətnə oxumaq rahat olacaq. İndi isə gəlin birinci ifadənin mənasına diqqət yetirək. Qara-baqara izləmək. Qara-baqara izləmək, uşaqlar, bu sözü başqa bir sözlə ifadə etsək, gözdən itirməmək sözünü seçə bilərik. Gözdən itirməmək, qara-baqara izləmək deməkdir. Gəlin ikinci ifadəyə diqqət yetirək. İkinci ifadədə əl ayağına dolaşmaq. Uşaqlar, əl ayağına dolaşmaq ifadəsinin iki mənası var. Bir həqiqi məna, bir də məcazi məna. Həqiqi mənada əşyanın əl ayağı dolaşması, məsələn, hər hansısa bir əşya mənim əl ayağıma dolaşa bilər. Məsələn, bu ola bilər, adi bir sap, sap mənim əlimə dolaşdı. Bu, həqiqi mənadadır. Amma məcazi mənada isə əl ayağı dolaşmaq, mani olmaq mənasında işlədilir. Üçüncü söz birləşməsi, yəni ifadə, gücü bir yerə qoymaqdır. Uşaqlar, gücü bir yerə qoymaq, qüvvələri birləşdirmək, cəmləşdirmək mənasındadır. Və sonda, nicat yolu. Nicat yolu tapmaq və yaxud nicat yolu, çıxış yolu, azadlıq, qurtuluş deməkdir. Qurtuluş yolu deməkdir. Ümumiyyətlə, nicat sözünün mənası azadlıq, qurtuluş deməkdir. İndi isə ikinci tapşırığa nəzər yetirək. İkinci tapşırıqda aşağıdakı cümlələrdə ağız sözünün həqiqi və ya məcazi mənada işləndiyini müəyyən etmək lazımdır. Bizə iki cümlə verilmişdir. Yəqin ki, o cümlələr artıq siz də dəftərinizdə oxuyursunuz. Biz cümlələri oxuyaq, daha sonra hansının həqiqi, hansının məcazi mənada olduğunu müəyyənləşdirərik. Birinci, ana qazanın ağzını açıb uşaqlara xörək çəkdi. İkinci, uşaq ağzını açıb ağrıyan dişini həkimə göstərdi. Uşaqlar, görəsən bunlardan hansı həqiqi, hansı məcazi mənada işlənib? Biz bilirik ki, həqiqi məna sözün ilkin mənasını bildirir. Sonradan qazanılan məna isə sözün məcazi mənasıdır. Elə isə burada ikinci cümlə həqiqi mənada, birinci cümlə isə məcazi mənada işləmişdir. Yəni, birinci cümlədəki ağız sözü məcazi, ikinci cümlədəki ağız sözü isə həqiqi mənada işlənmişdir. Gəlin üçüncü tapşırığa keçid alaq. Üçüncü tapşırıq gördüyünüz kimi test formasındadır. Burada deyilir, mətnin sonuncu cümləsini tamamlayın. Uşaqlar, yəqin ki, mətnin adına da siz diqqət yetirdiniz. Mətnin adı güc birlikdədir. Yəqin ki, bu mətnin adından sizə aydın oldu ki, mətində hər hansısa bir şəxslərin və yaxud obrazların gücünün birlikdə nümayişindən gedəcək söhbət. Deməli, o başlığı nəzərdə tutub, biz mətnin ideyasına da nəzər sala bilərik. Gəlin, baxaq, A variantında el bir olsa dağ oynadar yerindən, B variantında qərib quşun yuvası olmaz, C variantı yaman günün ömrü az olur. Uşaqlar, burada ona uyğun gələn söz A variantı el bir olsa dağ oynadar yerindən. Uşaqlar, mətni oxuduqdan sonra siz daha yaxşı mətnin ideyasını müəyyənləşdirəcəksiniz və atalar sözünün yerini daha yaxşı tapacaqsınız. İndi isə uşaqlar, mən sizin nəzərinizə bir dinləmə mətnini çatdırmaq istəyirəm. Həmin mətni diqqətlə dinləyin, çünki dinləmə mətnindən sonra mən sizə suallar ünvanlayacağım, həmin sualları mütləq cavablandırmaq lazımdır. Müdrik qoca. Bir qoca kəndli gördü ki, oğlanları yola getmirlər. Tez-tez dalaşırlar. Bir gün o, 7 çubuqdan dəstə bağlayıb oğlanlarına dedi ki, kim bu çubuqları ortadan sındıra bilsə, ona bir at bağışlayacaq. Oğlanlar çox çalışdılar, amma sındıra bilmədilər. Ata dəstənin bağını açdı və hər çubuğu bir-bir ortadan bölüb yerə tulladı. Uşaqları dedilər ki, biz də bir-bir sındıra bilərdik. Ata cavab verdi ki, əgər bu çubuq dəstəsi kimi birliyiniz olarsa, sizə heç kəs zərər yetirə bilməz. Ayrılıb bir-birinizlə ədavət aparsanız, düşmən sizə qalib gələr.
Bundan sonra oğlanlar bir-birinə qayğı göstərdilər və yumruq kimi birləşib xoşbəxt və firavan yaşadılar. Uşaqlar, artıq mətnindən tanış olduq. İndi isə suallara keçid alaq. Birinci sual. Qoca kəndlini narahat edən nə idi? 2. Ata oğullarına ağıl vermək üçün hansı yol ayladı? 3. Atanın dərsi nəticə verdi mi? Uşaqlar, burada konkret mətndə kimi cavabı yazmaq lazım deyil. Fikrinizi öz sözlərinizə yazmağınız kifayətdir. 4. Dinlədiyiniz və oxuduğunuz mətn arasındakı əlaqəni izah edin. Uşaqlar, artıq mətni siz dinlədiniz. Dərsimiz bitdikdən sonra isə siz mətni, yəni dərsliyimizdəki mətni oxuyacaqsınız. Hər iki mətn arasındakı əlaqəni mütləq dəftərinizə yazın. Və 5-ci test formasında olan bir tapşırığımız var. Hansı atalar sözü mətindəki əsas fikrə uyğundur? İnşallah oxuduğunuz mətnin əsas fikrini, yəni əsas ideyasını mən sizə yol göstərdim. Ona oxşar mətni də hal-hazırda oxudum. İndi isə siz bu mətnin ideyasına uyğun atalar sözünü müəyyənləşdirin. A. Ağıl gücdən üstündür. B. Güc birlikdədir. C. Uşaq atasından güclüsünü bilməz. İndi isə uşaqlar tapşırıqlarımıza keçid alaq. Birinci tapşırıqımız belədir. Güc birlikdədir mətninin 3-cü abzasındakı cəm şəkilsi qəbul etmiş bütün sözlərin düzgün tələffüz şəkillərini qeyd edin. İkinci, toru kəsmək və söz kəsmək ifadələrinin həqiqi və məcazi mənada işləndiyini göstərən cümlələr qurun. Dinləmə mətninə dair sualları cavablandırın. Uşaqlar, ikinci tapşırıqdakı toru kəsmək sözü, ifadəsi artıq sizin mətninizdə var. Siz oxuduğunuz zaman bu sözlə qarşılaşacaqsınız. Tor kəsməyin həmin yerdə həqiqi yoxsa məcazi məna bildirdiyini aydınlaşdırın özünüz üçün. Eyni zamanda söz kəsmək ifadəsinin də mənasını axtarın, araşdırın, izahlı lüğətdən istifadə edə bilərsiniz. Daha sonra isə bu sözlərin hansının həqiqi, hansının konkret olduğunu müəyyənləşdirdikdən sonra mənalarına uyğun cümlədə işlədəcəksiniz. Və uşaqlar, birinci tapşırığa qayıtmaq istəyirəm. Birinci tapşırıqda mən sizə tapşırmışdım ki, üçüncü, yəni güc birlikdədir mövzusunun üçüncü abzasına diqqət yetirəsiniz və orada cəm şəkilçisi qəbul etmiş bütün sözlərin düzgün tələffüzünü qeyd edəsiniz. Uşaqlar, həmin üçüncü abzası mən artıq sizin üçün bura yazmışam. İki nümunə sizə göstərəcəyim ki, siz onu necə yazacaqsınız. Daha sonra isə onu yazmaq artıq sizin öhdənizə düşəcək. Mən göyərçinlər, bir də quşlar sözünü götürmüşəm. Gəlin, baxaq. Bu sözlərdən göyərçinlər yazılır, amma göyərçinlər sözü göyərçinlər kimi deyilir. Göyərçin sözünün sonundakı N samitinə görə lər şəkilçisi də, yəni cəm şəkilçisi də dəyişərək nər kimi tələffüz olunur. Eyni zamanda quşlar sözündə də quşlar kimi yazılır, amma deyərkən, yəni tələffüz zamanı quşlar kimi tələffüz olunur. Uşaqlar, bu qaydada həm sözün yazılışını, həm də tələffüzünü mütləq dəftərinizdə qeyd edin. Bu qədər uşaqlar, sağ olun, növbəti dərsimizdə görüşənə qədər. Uşaqlar, bugün sizinlə 3-cü sinif riyaziyyat dərsindən 3 rəqəmli ədədin 1 rəqəmli ədədə bölünməsi üzrə tapşırıqları yerinə yetirəcəyik. Əziz balalar, onu da qeyd etmək istəyirəm ki, bugünkü misallarımız daha çox mərtəbə vahidlərinin sayının qalıqlı bölündüyü hal olacaq. Elə isə gəlin nümunə ilə yaxından tanış olaq. Nümunəmizdəki misal 536/4-dür. Uşaqlar, bildiyimiz kimi bölməni ən yüksək mərtəbə vahidindən, yəni 5 yüzlükdən başlayacağıq. 5 ədədi 4-ə bölünən zaman qismətə 1 yazılır, qalıq hesablanır. Qalıqımız isə 1 yüzlüyə bərabərdir. Daha sonra onluqlar bölünür. Qalıqdakı 1 yüzlük 10 onluq deməkdir. 10 onluğun üzərinə 3 onluq əlavə olunduqda 13 onluğa bərabərdir. 13-ü 4-ə böldüyümüz zaman qismətə 3 yazılır, qalıq hesablanır, 1 onluq qalıq qalır. 1 onluq 10 təklik deməkdir.
10 təkliyin üzərinə 6 təklik gəldikdə cavab 16 təklik edir. 16 təkliyi 4-ə böldüyümüz zaman qismətdə 4, bu zaman isə qalıqda 0 almış oluruq. Və misalımızın cavabı 536 böl 4 bərabərdir 134. Yəqin ki, izahat sizə aydın oldu. Tapşırıqlarımızı işləyərək siz biliklərinizi möhkəmləndirəcəksiniz. Uşaqlar, ilk tapşırığımız belədir. Qisməti tapın. Və gördüyünüz kimi misallar verilib. Bu misallardan birini mən sizinlə yerinə yetirmək istəyirəm. Məsələn, 459 böl 3. 459 bölürük 3-ə. Bəli, uşaqlar, birinci yüzlüklər mərtəbəsindən başlayırıq. Yəni, 400-lüyü 3-ə böldüyümüz zaman qismətdə 1, 1-i 3-ə vurduqda hasil 3-ə bərabərdir. 4-dən 3-ü çıxırıq, qalıqda 1 yüzlük alınır. 1 yüzlük dediyimiz kimi 10 onluqdur. 10 onluğun üzərinə 5 onluq gəldikdə cavab 15 onluğa bərabər olur. 15 onluğu 3-ə böldüyümüz zaman qismət 5-ə bərabərdir. 5-i 3-ə vurduqda 15 edir. Qalıq 0. Daha sonra 9 təkliyi 3-ə bölürük. 9-u 3-ə böldüyümüz zaman qismətdə 3 alırıq. 3-ü 3-ə vurduqda cavab 9 eləyir. Həmin 9-u çıxırıq və qismətdə 3, qalıqda isə 0 almış olduq. Demək, misalımızın cavabı 459 böl 3, 153-ə bərabər oldu. Uşaqlar, bu qaydadan istifadə edərək növbəti misalları dərs bitdikdən sonra dəftərinizdə hesablayarsınız. Uşaqlar, sıradakı tapşırığımız məsələdir. Məsələni oxuyuram, diqqətlə dinləyin. Kvadrat şəkilli bağın perimetri 624 metrdir. Bağın bir tərəfinin uzunluğu neçə metrdir? Uşaqlar, bağımız məsələdən də göründüyü kimi kvadrat formasındadır. Kvadrat necə fiqurdur? Bəli, uşaqlar, bütün tərəfləri bir-birinə bərabər olan fiqura kvadrat deyilir. Deməli, bizim bu bağımızın bütün tərəfləri bir-birinə bərabərdir. Bağımızın perimetri isə 624 metrdir. Bəs perimetr nədir? Gəlin bunu da xatırlayaq. Afərin balalar. Bəli, perimetr fiqurun tərəflərinin cəmidir. Deməli, kvadrat formalı bağın bütün tərəflərini toplasaq, cavabda 624 alarıq. Amma biz kvadratın, yəni bağın tərəflərini bilmirik. Bunu tapmalıyıq. Gəlin məsələnin qısa yazılışına baxaq. P bərabərdir 624, yəni perimetr 624 metrdir. A isə sual, yəni tərəfini bilmirik. Bunu tapmaq üçün 624-ü 4-ə böldük. Cavabımız isə 156-ya bərabər oldu. Deməli, uşaqlar, bizim bağın bir tərəfinin uzunluğu 156 metrdir. Afərin, növbəti tapşırığa baxaq. Uşaqlar, növbəti tapşırığımız da maraqlı bir məsələdir. Bitki yağları istehsal edən müəssisədə 684 litr yağın yarısı 2 litrlik, yarısı isə 3 litrlik qablara dolduruldu. Neçə qab lazım oldu? Əziz uşaqlar, yəqin ki, siz bilirsiniz ki, mətbəxtə istifadə olunan yağlar müxtəlif mənşəli olur. Biz daha çox bitki yağlarından istifadə edirik. Bəs hansı bitkilərdən aldığımız yağ ilə yeməklərimizi bişiririk? Bəli uşaqlar, şəkildə də gördüyünüz kimi qarğıdalı, günəbaxan, zeytun bitkilərindən alınmış yağlarla biz dadlı-dadlı yeməklər bişiririk. İndi isə həmin aldığımız yağları
qablara doldurmalıyıq. Qablarımız isə 2 litrlik və 3 litrlikdir. Buna görə 684 litr yağın yarısını tapmaq lazımdır. Bəli uşaqlar, yarısını tapmaq üçün həmin ədədi biz 2-yə bölürük. Yəni 684-ü 2-yə bölürük. 600-lük 2-yə bölünür. Qismətdə 3, qalıqda 0 alınır. Daha sonra 8-10-luq 2-yə bölünür. Qismətdə 4, qalıqda 0. Daha sonra 4 təklik 2-yə bölünür. Qismətdə 2, qalıqda isə 0 alındı. Deməli, 684 litr yağın yarısı 342 litrdir. İndi həmin yağın birinci yarısını, yəni 342 litri 2 litrlik qablara doldurmaq lazımdır. Bəs görəsən, neçə qab lazım olacaq? Bunu tapmaq üçün 342-ni 2-yə bölməliyik. Bölməmiz isə bu qaydada olacaq. 342-ni 2-yə böldüyümüz zaman qismətdə 171 aldıq. Deməli, bizim 171 ədəd 2 litrlik qaba ehtiyacımız var. Bəs uşaqlar, yağın digər yarısını, yəni 342 litrini isə 3 litrlik qablara doldurmalıyıq. Bəs görəsən, neçə 3 litrlik qab lazımdır? Bunu da tapmaq üçün 342-ni 3-ə bölürük. Bu zaman isə qismətdə 114 aldıq. Bizdən isə ümumilikdə neçə qab lazım olduğunu soruşur. Bunu tapmaq üçün 2 litrlik qabların sayını, yəni 171-i, 3 litrlik qabların sayı ilə, yəni 114 ilə toplayacağıq. Və cavabda 285 alırıq. Deməli, 285 qab lazım oldu. Növbəti tapşırığımıza keçə bilərik. Uşaqlar, növbəti tapşırığımızda bir məsələdir. Metronun Memar Əcəmi stansiyasından hər 3 dəqiqədən bir qatar keçir. 1 saat 15 dəqiqə ərzində bu stansiyadan neçə qatar keçər? Əziz uşaqlar, bildiyimiz kimi metro yeraltı nəqliyyat növüdür. Bu nəqliyyatdan şəhərimizin sakinləri istifadə edirlər və metronun müxtəlif stansiyaları var. Bizim məsələmizdə isə Memar Əcəmi stansiyasının adı çəkilir. Bu stansiyadan hər 3 dəqiqədən bir qatar keçir. Məsələdə isə bizdən soruşur ki, 1 saat 15 dəqiqə ərzində həmin stansiyadan neçə qatar keçər? Uşaqlar, gəlin sizinlə bir çevrilmə aparaq. 1 saat 15 dəqiqə bərabərdir 75 dəqiqəyə. Yəni, bildiyimiz kimi 1 saat 60 dəqiqədir. 60-ın üzərinə 15 gəldikdə cavab 75 dəqiqədir. Deməli, 75 dəqiqə ərzində həmin stansiyadan neçə qatar keçdiyini tapırıq. Bunun üçün 75-i, bəli uşaqlar, 3-ə bölməliyik. Uşaqlar, 75-i 3-ə mən tərkib hissələrinə ayırmaqla böldüm. Siz bu üsuldan da istifadə edə bilərsiniz və yaxud da sütun şəklində də bölə bilərsiniz. Gəlin, misala diqqət etirək. 75-i 60 və 15 cəmi şəklində qeyd etdik. Ona görə ki, 60 və 15 asanlıqla 3-ə bölünür. 60-ı 3-ə böldüyümüz zaman 20, 15-i 3-ə böldüyümüz zaman isə cavab 5-ə bərabərdir. 20 ilə 5-i topladıqda isə nəticədə 25 alırıq. Deməli, 1 saat 15 dəqiqə ərzində bu stansiyadan 25 qatar keçər. Afərin uşaqlar, sıradakı tapşırığa keçid alaq. Sıradakı tapşırığımız da çox maraqlıdır, amma diqqətlə dinləməlisiniz. Sahib və Yusifin birlikdə 6 manat 20 qəpik pulu var. Yusifin pulu sahibin pulundan 4 dəfə azdır. Uşaqlar, əgər Yusifin pulu sahibin pulundan 4 dəfə azdırsa,
Deməli, sahibin pulu Yusifin pulundan 4 dəfə, aferin, çox olacaq. Onların hər birinin nə qədər pulu var? Məsələnin qısa yazılışı ilə tanış olaq. Lövhədə də gördüyünüz kimi, sahib və Yusifin ayrı-ayrılıqda pullarının məbləği məlum deyil. Ona görə sual işarəsi qoyulub. Yusifin pulu sahibin pulundan 4 dəfə azdır, amma hər ikisinin birlikdə 6 manat 20 qəpik pulu var. Uşaqlar, bu məsələni müxtəlif üsullarla həll etmək mümkündür. Amma mən bugün sizə üsullardan birini izah edəcəm. Gəlin, təsəvvür edək ki, sahibin pulu Yusifin pulundan 4 hissə çoxdur. Yəni, Yusifin 1 hissə pulu varsa, sahibin 4 hissə pulu var. Bunu biz nəyə əsaslanaraq dedik? Baxın, Yusifin pulu 4 dəfə azdı sahibin pulundan. Yəni, sahibdə 4 hissə var, amma Yusifdə isə 1 hissə. Cəmi 5 hissədən ibarətdir. Bir hissəni tapmaq üçün, bəli, 6 manat 20 qəpiyi biz 5-ə bölməliyik. Uşaqlar, 6 manat 20 qəpiyi 620 kimi yaza bilərik. 620-ni 5-ə böldükdə cavab 124-də bərabər olur. Deməli, biz bir hissənin qiymətini tapdıq və beləliklə Yusifin əlində olan pulun miqdarını tapmış olduq. Deməli, Yusifdə 124, yəni 1 manat 24 qəpik pulu var. Bəs sahibin pulunu tapmaq üçün, bəli uşaqlar, sahibin pulunu da müxtəlif üsullarla tapa bilərik. Bir hissəni tapmışıqsa, sahibdə isə 4 hissə var. 124-ü 4-ə vurub sahibin pulunu tapa bilərik. Digər üsul isə ümumi məbləğdən, yəni 620 qəpikdən 124-ü çıxada bilərdiniz. Beləliklə, sahibin pulunu da tapmış olardıq. Hər iki halda nəticə eynidir. Sahibin 4 manat 96 qəpik, Yusifin isə 1 manat 24 qəpik pulu var. Əziz uşaqlar, həmin bu tapşırığın növbəti bəndlərini və iş dəftərindəki səhifə 109-u yerinə yetirməyiniz xahiş olunur. Bugünkü dərsimiz bu qədər. Özünüzü qoruyun. Salam uşaqlar, bugünkü mövzumuz rəssam və teatrdır. Deyə bilərsiniz ki, rəssamın teatra nə dəxli var? Amma bu günləri biz sizlə araşdırma aparacaq və rəssamın teatrda nə ilə məşğul olduğu, onun rolunun nədən ibarət olduğunu araşdıracaq sizlə. Uşaqlar, qədim dövrlərə gəlin müraciət eləyək. Qədim dövrdə ilk teatrlar məhz Yunanıstanda Afinada yaranıb. Afinada o vaxtı böyük teatrlar açılır. Bunlara amfiteatrlar deyilirdi. Amfiteatrlar çox böyük olduğuna görə ölçüləri, orada çoxlu sayda tamaşaçı yığılırdı. Və bu tamaşaçılar səhnəni görmək çox çətin olurdu onlar üçün. Ona görə də onlar maskadan istifadə edirdilər. Rəssamlar bu maskaları gildən yapırdılar və maskalar başdan biraz böyük ölçüdə olurdu və insanın üz cizgiləri uzaq məsafədən görsənirdi. Uşaqlar, rəssamlar təkcə maska düzəltməklə məşğul olmurlar. Həmçinin də müasir dövrümüzə qədər rəssamlar teatrda kostyum tikməklə, kostyum dizaynı ilə məşğuldurlar. Rəssamlar əsərə uyğun kostyumlar çəkirlər və sonra dərzilər onu tikirlər. Bundan başqa, uşaqlar, ən vacib işi teatrda dekorasiyadır. Dekorasiya aktyorlar oynayan səhnənin arxa planıdır. Məsəl üçün, nağıldırsa, arxada nağıla uyğun bir səhnə qurulmalıdır. Bununla da yenə də rəssam məşğul olur. Məsəl üçün, ayrı bir sahəyə müraciət eləsək, rəssam memar. Yenə də
bizim gözəl teatrlarımıza baxa bilərsiniz. Rəssam memarlar necə gözəl onların memarlıq üslubunu seçiblər və dizayn veriblər. Uşaqlar, mən sizə birinci Azərbaycanda ümumiyyətlə şərqdə ilk teatr olan məhz Azərbaycan Dövlət Opera və Balet Teatrını göstərmək istəyərdim. Bizim mecenatımızı, xeyriyyəçi insanımız olan yaddan çıxmaz Zeynalabdin Tağıyevin istəyi ilə tikilib və sonda gəlir uşaqların ən sevdiyi Azərbaycan Dövlət Kukla Teatrına. Balaca vaxtdan bütün hamımız ora getməyi sevmişik. Kukla teatrında insanlar əvəzinə əsas rolları kuklalar əvəz edir. Bu kuklaları da insanlar idarə edirlər. Və bu günləri biz sizlə corabdan yaradılan kuklaları düzəldəcəyik. Məsəl üçün, bu kuklalar hər bir heyvan formasında ola bilər və yaxud həyatda olmayan bir canlı formasında ola bilər. İndi sizlə bunu işləməyə başlayaq. Deməli, uşaqlar corabdan oyuncaq düzəltmək üçün, ona marionetka da deyirlər. Bir tay corab lazımdır sizə, ola bilər bir tay itib, bir tay evdə qalıb, elə bir corab. Sonra ağ corablar da ola bilər, ağ bizə lazım olacaq onun gözünü düzəltmək üçün. Əgər sizdə yumru dairəvi top varsa, onda ağa ehtiyac yoxdur. Qırmızı parça, bir kusok, nə parça olsa. Rəngli saplar, ip lazımdır, bir dənə ip bəs eləyəcək sizə. Sap, pambıq, qayçı, yaxşı kəsən qayçı olsun və qaynar kley. Uşaqlar, bunu düzəltmək üçün mən birinci sizə hazırladığım bir corabı göstərim. Artıq şu hazır olan marionetkanı göstərim və sizin nə formada oyuncağınız olacağını görəsiz və işimizə başlayaq. Deməli, bunun üçün uşaqlar, mən corabı daban hissəsini arxaya salıram və belə düzəldirəm. Qıraq hissələrini kəsirəm uşaqlar. Amma təxminən 4 cm uzunluğunda qıraq hissəsini kəsirəm. Fikir verin, corabın daban hissəsi yuxarıda, ağız hissəsini mən artıq hazır elədim. Yəni, kənarını biraz düzəldək, artıq olanları kəsək. İndi isə biz nə etməliyik uşaqlar? Baxın, bir karton kağız götürürəm. Karton kağızın üzərinə qoyuram corabımızı. Corabımızın ağız açıq hissəsini qoyuram, kəsdiyimiz hissəni və orada bir oval çəkirəm. Və bu ovalın qeyd edirəm uzunluğunu və sonra isə ondan biraz gödək. Uşaqlar deməli, ağız hissəsindən gödək olmalıdır bizim dil hissəmiz. Ona görə biraz balaca ölçüdə belə bir oval kəsirəm. Baxa bilərsiniz. Belə bir oval kəsirəm. Ovalımız hazır olduqdan sonra ovalı düz ortadan qatdalayıram uşaqlar, iki hissəyə bölürəm. Belə. Bundan sonra həmin kartonumuzu qoyuruq qırmızı parçanın üzərinə və eyni formada, dil formasında ikinci qırmızı parçadan kəsirik. Yəni, bir dənə karton, bir dənə də bu parçadan kəsirik. Yəni, üstündən qeyd edirik. Flomasterlə qeyd edə bilərsiniz və ondan sonra kəsirik. Və belə bir bizim iki avalımız alınacaq. İndi nə edirik uşaqlar? Deməli, qalan əşyalarımızı yığışdırırıq, bizə mane olmasın. Corabı qarşımıza qoyuruq. Corabı yenə daban hissəsi üst tərəfdə olmalıdır, fikir verin. Ağzını açırıq, timsah kimi və qoyuruq bu kartonumuzu içinə. İndi biz nə edirik uşaqlar? Bu məsələyə diqqətlə baxın. Mütləq bura qaynar kley çəkmək üçün valideynlərinizin köməyindən istifadə edə bilərsiniz. Deməli, kartonun kənarına qaynar kley çəkirik və belə dartaraq yapışdırırıq kənarlarını corabın
Uşaqlar, xahiş edirəm, valideynləriniz də indi evdədirlər. Bilirsiniz ki, hamımız bu aksiyaya qoşularaq, evdə qal aksiyasına qoşuluruq və sağlamlığımızı qoruyuruq. Bu müddətdə də sizə valideynlərinizin köməyi gərək ola bilər. Belə kley elədik bir tərəfini uşaqlar, indi o birisi tərəfini tez kley eləyirik vaxtımızı itirmədən. Kənar, ancaq kənarlarına çəkir valideynləriniz və bu hissədə sizə kömək olur. Və uşaqlar, artıq belə kley eləyəndən sonra görürsünüz, səliqəsizdir, bu bizə heç mani olmayacaq. Çünki içəri hissəsinə yaxşı-yaxşı qaynar kleyi çəkirik. Və gördünüz, hər yanına çəkdim və bu ağız hissəsinin, qırmızı hissəsini ortadan yapışdırırıq. Səliqə ilə yapışdırdıq və bizim oyuncağımızın ağız hissəsi artıq tam hazır oldu. Uşaqlar, indi bizdə nə qaldı? Bizdə qaldı. Deməli, oyuncağımızın göz hissəsini düzəltmək. Onun üçün də, uşaqlar, mən bir yol tapdım. Çünki məndə evdə, indi mağazaların çox işləmədiyinə görə, məndə evdə belə bir corab var və onun içinə düşündüm ki, pambıq dolduraraq göz düzəldə bilərəm. Fikir verin, pambığa qoydum, corablar dartılan oldu ona görə. Belə dartdım və... Fikir verin, necə elədim? Sonra sapı götürərək bərk-bərk doluyuram. Əgər köməkçiniz yoxdursa, məndə kömək yoxdur. Ona görə qaynar kley istifadə edib onu kley elədim. Amma köməyiniz varsa, kimsə düyünləyə bilər bunu sizin üçün. Və ondan sonra kəsərək belə bir artıq göz düzəltdik. Deməli, bizdə artıq iki göz var uşaqlar. İndi bizdə qaldı bu gözləri yerinə yapışdırmaq. Qaynar kleyi götürərək əlimizə əvvəlcə oyuncağımızın içinə salırıq. Bunu əlinizdə eləmək məsləhətdir, mən elədim, çünki əlinizi yandıra bilər. Belə, kley eləyirik uşaqlar. Gözü kley eləyəndən sonra anlayırıq ki, bizim... Gözümüzdə nə isə çatmır, gözün qarası. Deməli, gözün qarasını eləmək üçün qara flomasterlə bir hissəni rəngləyirəm və ondan qara dairələr kəsirəm. Bu bir üsul. Amma ki, mən ayrı üsula da əl ata bilərəm. Fikir verin, qara xırda dairə kəsdim. Ayrı üsul üçün biz sadəcə düymələr istifadə edə bilərik. Və mağazalar açıq olmadığına görə indi hal-hazırda evdə olan köhnə düymələri götürə bilərik və oyuncağımızın qarşı hissəsinə bu düyməcikləri yapışdıra bilərik. Yəni, qaynar kley işlətdiyimizə görə onu biraz saxlasaq, daha yaxşı yapışar. İndi isə son işimiz biz ipdən qotas formasında ona saç düzəltməyimiz lazımdır. Onun üçün götürürük ipi uşaqlar və əlimizə doluyuruq. Dolayandan sonra çoxlu doluyuruq. Müəyyən miqdarda dolayandan sonra ipimizi kəsirik. Və kəsəndən sonra uşaqlar buna yenə də valideynlər də kömək eləyə bilər. Bir hissə ip götürərək onu bağlayırıq. Bağlayandan sonra, buyurun, bağladıq. Görürsünüz, bir bant şəkildə bağlayandan sonra uşaqlar ortasını kəsirik, ikisinin arasını kəsirik və bizdə belə bir saçaq olacaq. Və bu saçağı oyuncağımızın baş hissəsinə yapışdırırıq, yəni gözlərinin yanına yapışdırırıq. Və uşaqlar, sonda bizim belə bir gözəl oyuncağımız alındı və bu oyuncaqla siz... Bu tətil günlərində keyfinizi aça bilərsiniz. Ailəvi oyunlar təşkil edə bilərsiniz və bu oyuncaqlarla səhnəcik qura bilərsiniz uşaqlar. Bu səhnəcik məncə hamınızın keyfini açıb evinizə rəng qata bilər.